ötən günlərdə bir xəbər təqdim eləmişdik ki, Sumqayıta birləşdirilən ərazilər var idi. Bu barədə millət vəkillərindən biri açıqlama verib. Bu nəyi dəyişəcək, niyə belə qərar verildi? Bütün bu suallara aydınlıq gətirməyə çalışmışıq. Sürətimiz var, bəli. Məndən sağ tərəfdə Sumqayıt şəhərinin, məndən sol tərəfdə isə Abşeron rayonunun ərazisidir və yayılan xəbərlərə görə tezliklə Abşeron və Binəqədi rayonlarından təxminən 4000 hektar ərazi Sumqayıt şəhərinə birləşdiriləcək və bununla bağlı Milli Məclisdə artıq müzakirələr də başlayıb. Bugün ölkədə çox böyük, geniş tikinti, quraşdırma, abadlar işlər gedir. O baxımdan da Sumqayıt bugün Azərbaycanın ən böyük sənaye şəhərlərindən biri sayılır. Şəhərdə gedən o geniş quruculuq, tikinti, abadlıq işləri onun ərazilərinin genişlənməsini zərurətə çevirir. Milli Məclisin Regional Məsələlər Komitəsinin üzvü Tahir Rızayev deyir ki, Binəqədi, Sumqayıt və Abşeronun sərhədləri yenidən müəyyən olunur. Bununla bağlı məsələ adı çəkilən komitənin iclasında müzakirəyə çıxarılıb. Dəyişikliyə əsasən Binəqədi rayonunun Binəqədi qəsəbə inzibati ərazi dairəsi tərkibindəki Binəqədi qəsəbə ərazisindən 1213 hektar torpaq sahəsi Sumqayıt şəhərinin inzibati ərazisinə verilir. Digər dəyişikliyə görə Abşeron rayonunun inzibati ərazisində yerləşən 375 hektar və 2223,167 hektar torpaq sahələri Sumqayıt şəhərinin inzibati ərazisinə verilir. Sumqayıt son illər çox geniş şəkildə genişlənib, müasir şəhərə çevrilib. Əlbəttə ki, torpaq azlıq edirsə, o ərazilər ki, müvafiqdir, infrastruktur layihələri həyata keçirilməsi mümkündür, həmin ərazilər götürülüb Sumqayıt şəhərinin sərəncamına verilib. Digər bir səbəb isə son illər Sumqayıta məskunlaşan və qeydiyyatda olan əhali sayının artmasıdır. Xəritələrin dəqiqləşdirilməsi ilə əlaqədardır. Çünki Sumqayıta qeydiyyatda olan bir çox insanlar Abşeronun, Binəqədinin o ərazilərində yerləşdirirlər. Onları bugün bir Sumqayıt vətəndaşı kimi qeydə alınması çox vacibdir. Ona görə də xəritələr dəqiqləşdirilir. Xəritələri dəqiqləşdirirsən, həmin ərazilərin Sumqayıta verilməsi məqsədə uyğun hesab olunur. Belə halların daha əvvəl də baş verdiyini deyən ekspertlər bunun vətəndaşlar üçün bir sıra üstünlüklərinin olduğunu deyirlər. Abşeron bir çox hissələrində kənd təsərrüfat təyinatlı olsa da həmin ərazilərdən yaşayış təyinatlı kimi istifadə edilməkdədir. Sumqayıt şəhərinə birləşdirilməsi və o torpaqların yaşayış təyinatlı kimi qeyd olunması və onun üzərindəki mülkiyyətə də çıxarışların verilməsi sənədsiz evlərin sayının azaltmış olacaq və gələcəkdə orada yaşayan insanların mülkiyyət hüquqlarının tanınmasına səbəb olacaq. Sözü gedən qanun layihəsi Milli Məclisin plenar iclasının müzakirəsinə verilib. Sumqayıt böyüyür, Sumqayıt ərazicə, əhalicə daha da böyüyür və ona görə də yeni torpaqlara ehtiyac olur. Müəyyən ərazilər var ki, Abşeronda, Binəqədidə sənədsiz evlər, onlar o ərazidə yaşayan insanlar qeydiyyata alınır və onların sənədsizlik problemi həll olunur. Sumqayıt vətəndaşı olaraq qeydiyyata alınırlar. Çox yaxşı. Bunun heç bir, məncə bunun sadə vətəndaşlara xeyrindən başqa heç bir ziyanı yoxdur. Bunu da zamanla görəcəyik.